Məttəvə dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masaza qəsəbəsində inşa olunmuş bir, bir gözəl həyət evimizi təqdim edirəm. Dəyərli izləyicilər, görə bilərsiniz ki, evin tikintisi təmiri çox yüksək səviyyədə fırlıb. Mərtəbə arası monolit betonla əvəz olunmuş bu gözəl həyət evimizin yerləşdiyi yer Masaza qəsəbəsində 6 saylı məktəbin yaxınlığındadır. Olduqca gözəl bir layihədə inşa olunmuş bir evdir. Həyətan sahəsi geniş ölçülüdür. Həyətan sahəsinə rahat çəkidə avtomobillər daxil ola bilər və Bundan əzər çatdırım ki, dəyərli izləyicilərimiz, ev təmir olunub, inşa olunub, yaşayış olunmamış bir evdir. Çox maraqlı təmirə malik bir evdir. Ümumilikdə 3 sot torpaq sahəsində inşa olunub. Həyətinin sağ hissəsində ağac düzəşmək üçün yer saxlanılıb və daxılıb evin çərsənsəsində daha yaxından tanış edəcəm. Bu formada gördüyünüz kimi belə bir gözəl xarici görünüşü var. Burda terrasin girişidir. Yəni burda bu terrasin yerini səhifədən izah eləyəcəm. Çox maraqlı bir evdir. Videonun əvvəlindən də qeyd etdim ki, çox maraqlı bir evdir. Diqqətlə izləyin. Çünki belə evlər satışa çox az hallarda çıxır. Burdan baxın belə bir giriş hissəsidir, gördüyünüz kimi. Girişdən daxil olarkən sağ tərəfdə burda baxın belə bir gözəl qonaq otağıdır. Dəyərli izləyicilərimiz, bu qonaq otağının arxa hissəsində boşluq bağ sahəsi var. Və burda arxa hissəsi bağ arx sahəsi. -hissə Buranda, yəni öz istəyinizə görə burda ağac güəkmək mümkündür. Və bu, bu hissədən zəncəmsi də var. Buranı, yəni ev sahibi rəyləyib tam hazır şəkildə verəcək. Arxa hissəsi də sıva bağlanıb, hazır vəziyyətdədir. Dəyərlisən deyəcəyəm ki, qiymət çox münasib bir qiymətdir. Kanalın da yaxın oturur, çox əla bir evdir. Əlaqə nömrəmizi gedərim: 055 966 4500 nömrə ilə əlaqə saxlayıb bəほə mə mətoxya bilərsiz. Bu hissədə, baxın belə bir, -bir mətbəxi var. Səliqəli gəl şəklində mətbəx var və mətbəxinin ön hissəsində terrası var. Bax bu hissə mətbəxinin terrasıdır. Bu burası mətbəxinin terrasıdır. Buranı, yəni bu qiymət cəhətində ev sahibi bağlayıb verir. Döşəmə istiqpolla təhsis olunub. Qalxırıq ikinci mərtəbəyə. Pəkanları monolit betondur. Pəncənlərin aşağı hissəsində burada belə bir, -bir sanitari qovşağıdır. Pəncənlər betondur, dəyərliz deyəcəyimiz. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı və bir sanitari qovşağı mövcuddur. Bu hissədə bu belə bir, bir yataq otağıdır, görürsünüz. Səliqəyə şəkildə bu da balkon hissəsidir. bu da balkon hissəsi də belə. İmməkdə 4 otaqdan ibarətdir. Çox gözəl, təmirli, əyəla bir evdir. Bu hissə də növbəti sağ tərəfdir. Deyə biləcəyiniz kimi, gördüyünüz kimi və bu hissədə də digər otaq var. İmmək evimiz 4 otaqdan ibarətdir. Qiymət 137.000 manat təklif olunur. 3 sot torpaq sahəsindədir. İpotekiyədə yararlanıb verir. İzlediğiniz için teşekkürler. Kanalımıza abone olmayı ve videomuzu beğenmeyi unutmayın.